Hamıza Allah kömək olsun. Balamın ziyarətinə gəlmişsiniz. Bütün rayon nümayəndələri, müəllimlər, müəllimələr sağ olsun ki, şagirdləri başa salır, bilməyənləri başa salır, şəhidləri tanıdır, ziyarət edirsiniz. Allah heç hansınıza pis gün görkəzməsin, heç kim bala dağı görməsin. Amin. Allah balamın da balalarını adına layiq görürsün. Amin. Amin. Hər biri çox sağ olun, sizin də nə deyə bilərsiniz, sözünüz bilərsiniz, yəni oturub içə olandan gəlmişsiniz, çox sağ olun. Çox sağ olun, Allah köməyiniz olsun. Düzdür, borcumuzdur bizim bütün şəhidlərə, amma bizim bu kollektivimizdə bir ildən çoxdur biz bura gəlmək istəyirik, amma hər dəfə nəsə qarşı bir problem çıxır, biz bura gələ bilmirik. Nəhayət bu günləri biz sizə ziyarəti, uşağın ziyarətinə gəldik. Allah rəhmət eləsin, şəhidlər hər biri bizim qəlbimizdədir. Doğrudan da gözəl vurğuladınız ki, bu günlərim rahat sərbəst yaşamaq, sərbəst təhsil almaq həmin oğulların canı qanı bahasına ərsəyə gəlib və bunu biz pedagoji kollektiv də çalışırıq ki, gələcək nəsillərimizə layiqincə ötürək və bunu bu məsuliyyətli işin öhdəsindən gəlməkdə hər birimizə əzim, səbir və güc arzuluyuram və düşünürəm ki, heç zaman bizlər, biz bunu anlayırıqsa, bizlər olduğu zaman heç vaxt onlar unudulmayacaq. Allah sizə səbir versin. Yalnız əlimizdən gələn sizə səbir arzulamaqdır. Doğrudan da çətin bir işdir, amma doğrudan da qəhrəmandılar onlar. Hər zaman ürəyimizdə, qəlbimizdə yaşayacaq və çalışacaq ki, hər zaman onlar yaşayacaq. Çox sağ olun sizə belə qarşıladığınız üçün. Allah sizə səbir versin. Sizə çox sağ olun. Sizə hər biri çox sağ olun.